Hürmetli kuzatuvçular, Bağat Hafta Soda kanalına abunəçilər, bugün Xuda xalası 26. iyun 2024-cü il sodamız, akşam aksiyaya qoyğanımız 25. iyun günü, 25. iyun günü çıkan maşınımızı 144 milyon somə qoyduq, 144 milyon somə yeni bazara verdik. Rusiyada oturup bu maşınımıza zalogda çatırlar, hazır, zastavka xizmətlərlə kliplərimizə zürtdaşlar, 0 prebek, 30 kilometr durgan, kara svet, mexanika qrupke, kobaltımız 144 milyon somə yeni bazara satıldı. Dastakiya xizmətindən qılıb verəmiz əziz yurtdaşlar. Güzəçiləriniz ülke satqan maşınımızını 0 prebek, short prebkə Cobalt avtomobili satıldı xuda xalasa. Bağat avtosodağa gəsəniz də xuda xalasa şimdi zor senalarda qoyub verəmiz. Fakat bizə bilən bulub like basıb güzəçiləriniz də çıraylı. Şimdi zor senalarda xarit qala verəsində xuda xalasa kütüb qalamız, gələ verəsində maşınlarımız ki, yurtdaşlar. Rəhmət.